Bazar qalmaqalı böyüyür. Keşlə bazarında qanunsuz yer pulunun yığılmasına etiraz edən Güləndam xanıma qarşı təzyiqlər güclənib. O, bazardan çıxarılmaqla hədələnir. Əməkdaşımız yenidən Keşlə bazarında olub, şikayətçi xanımla görüşüb. Güləndam xanım onun barəsində bazar rəhbərliyi tərəfindən edilmiş ittihamlara da aydınlıq gətirib. Sonradan siz polis bölməsinə apardınız. Bəli. Sizə orada nə dedilər? Və indi son nəticə olaraq sizdən nə tələb olunur? Polis bölməsində mənə dedilər ki, sizə heç kim orada heç nə deyə bilməz. Gedin işinizi işləyin. Hara şikayət eləmişsiniz? Mən sizə elədiyim şikayətləri polis bölməsində də izah elədim dedim. Mənə burada nə tələb eləyirlər? Bazarın içində Emin müəllim. Burada balıq satan Elvin var Naxçıvanlı. Bazarın içində arabanı da ona arendiyə verib. Ayaq yolunda üzr istəyirəm ona arendiyə verib. Ondan toyuq bazarında bizi də ona arendiyə verib. 30 manat hər gün Elvin məndən pul alırdı. Hər gün. Çıxdın, çıxmadın. Mən 7 gün yasım düşdü, getdim mən rayona. Elvin mənə dirəndi ki, o 7 günü verməlisən. Mən Elvinə vermədim. Bir daha deyirik. Yəni siz ödədiyiniz gündəlik hər gün görə hə. Hər hansı bir sizə qəbz. Xeyr, mən heç bir sənətinə verilməyib, nə qəbz verilməyib. Çıxdım mən dəfələrlə Emin müəllimi də yanıma dedi, bilirsən bu bazar kimindir? Bazar bəylər müəllimdir. Ay bəylər müəllim, sənə qurban olaram. Sənin əgər indiki zamanda kasıb bir hərbiçi anasının 30 manatına ehtiyacın varsa, mən canla başla bu kasıb setkamı bəylər müəllim sizə verim, mən bazardan çıxıram bu dəqiqə. Mən kasıb bir anıyam, başsız bir qadınam mən. Hərbiçi bacısı kimi, anası kimi sizdən xahiş eləyirəm. Mən bu səsimə səs verəsiniz. Burada bazarda deyirlər ki, güya siz onları şantaj edirsiniz, siz hərbiçi ailəsi deyilsiniz. Xeyr, araşdı, oğlum Laçında hərbiçidir mənim. Qardaşım polkovnikdir, Şəfiyyət baba iltifat oğlu. Oğlum Namazzadə, Natiq Hafiz oğlu. Mənim oğlum hal-hazırda Laçında hərbiçidir. Heç bir şey... Müharibə iştirakçısı. Bəli, 44 günü müharibənin iştirakçısıdır mənim oğlum. Mənim oğlum veteranlıq knişkası 26 gün erməni mühasirəsində qalın mənim oğlum. Araşdıra da bilərsiniz. Mənim oğlum hal-hazırda Laçında hərbiçidir. Mən nəyə şantaj eləyirəm, mən nəyə yalandan deyirəm. Mənim oğlum hal-hazırda Laçında hərbiçidir. Laçında can qoyan oğlanın anasın Eminlə, Elvin ayaqlayır, Zahid ayaqlayır. Dəfələrlə qəbullarında dolmuşam. Heç Elvin həndəkə mənə bıraxmadı. Elvin dəfələrlə mərrədlə, təhqirlə yola saldı. Axırda Elvinlə savaşdım mən. Mən Zahid müəllimin də qəbulunda olduğum, Emin müəllimin də. Zahid buranın generalini, direktoru. Dedi, vafçı onu bazardan çıxardın. Nə əsasla mən bazardan çıxmalıyam? Niyə mənim hüququm tapdalanmalıdır? 30 manat hansı bazarda yer pulu var? Mənim 10 manatdan artıqa gücüm çatmır. Ayda 900 manat mən yer pulu verməkdən verə bilmədim. Mən gedib faiz götürüb gətirib yer pulu verdim. Dəyərlər müəllim, sizdən xahiş eləyirəm. Bu işə özünüz qol qoyasınız, özünüz baxasınız. Hörmətli Mehriban xanım, prezidentimizdən xahiş eləyirəm dönə-dönə. Hərbiçi anası kimi, bacısı kimi səsimə səs verin. Bu bazarda monopoliya yaradım. Eminlə, Zahid müəllim bazarın içindən bazarı satıblar Elvinə. Tam mənim qanımı sorurlar. Mən ayda 900 manat verə bilmirəm. Mən az qala, hətta o qərara gəlmişəm ki, özümü yandıram. Mən bir butulka bugün benzin almışam ki, özümü yandıram, öldürəm. Mən yer pulu verə bilmirəm. Və mən buradan çıxım, mən nə gedim ki? Mən cuman yerim yoxdur, qazanc yerim yoxdur, mənim gəlir yerim yoxdur. Əlimdə xəstə uşağım mənim. Böyrəyindən xəstə mənim əlimdə uşağım var. Bizə dedilər ki, digər güya ki, sizdən kimsə deyib ki, sizi biz müdafiə eləyəcəyik, sizdən nəsə bununla görə... Nəsə tələb eləyən olunmu? Xeyr, xeyr, heç kim, heç kim, heç kim. Mən haqqımı tələb eləmişəm, sağ olsun dövlətim də mənim səsimə səs verib. Müxbirlərə zəng eləmişəm, gəliblər mən. Media işçilərinə zəng eləmişəm, gəlib. Heç kim məndən nə heç nə tələb eləmir, heç kim nə məndən heç nə, maddi cəhətdən heç kim heç nə olmur. Sadəcə mən vətəndaşlıq borclarım mənə qarşı eləyirlər. Hörmətlərim mənə göstərdilər. Hərbiçi anasına elədikləri hörməti göstərir media işçilərinə. Böyük hörmətim qazandılar mənim yanıma. Eləcə də bazarın bir hissəsini icarəyə götürmüş Elvin adlı şəxslə bağlı da yeni faktlar meydana çıxır. Bax, bu həmin bazardır, Keşlə bazarı gördüyünüz kimi. Nə qida təhlükəsizliyi agentliyinin nümayəndəsi var, nə həkim var, malı qəbul edirlər, diri-diri məlum. Mənbəyi də bilinmir hardandır. Həmin o Elvin adlı şəxs, bazarı icra edərək götürmüş adam.
bazarı böyütün, bütünlüklə balıq bazarına çevirmək istəyir. Ona görə də toyuq, cücə, digər məhsulları buradan sıxışdırıb çıxartmaq istəyir.